Növbət sualımız: kontekst menyunun əsas funksiyası nədir? Deməli, öncəki suallarda biz kontekst menyunun əsas funksiyaları haqqında kifayət qədər danışdıq. Qısaca xatırladaq ki, kontekst menyu mausun sağ düyməsi ilə açılan menyudur və əlavə olaraq kontekst menyunun açılmasının digər formaları da mövcuddur. Gəlin, Windows pəncərəsində kontekst menyu ilə biraz daha yaxından tanış olaq. Dedik ki, kontekst menyu həm mausun sağ düyməsi ilə açılan menyudur və yaxud da klaviaturada space bar, yəni uzun düymənin, space düyməsinin, boşluq düyməsinin sağ tərəfində yerləşən alt və control düymələr arasında kontekst menyunun bir düyməsi vardır. Bu düymə sıxılınca da kontekst menyu açılır və əlavə olaraq shift və F10 düymələri bərabər sıxılınca yenə kontekst menyu açılar. Shift, F10 düymələri bərabər sıxılınca kontekst menyu açılır və kontekst menyunun əsas funksiyası nədir? Deməli, obyektin xassələrinə, əmrlərinə çeviklikle daxil olmaq. Çünki öncəki suallarda da qeyd etmişdik ki, kontekst menyu bir obyektlə ən çox işlənən əmrlər toplusundan ibarətdir. Doğru cavab olacaq A variantı.